Çox bəyəndiyiniz səhifələrin ünvanlarını seçilmiş səhifələr favorite siyahısına daxil etməklə qoruyub saxlayabilirsiniz. Seçilmiş səhifələr siyahısına daxil etmək istədiyiniz səhifəni açın. Məsələn, www.nasa.gov. URL ünvanı ünvan sətrinə yazın və Enter düyməsini basın. Səhifə yükləndikdə seçilmiş səhifələr Favorite menüsundan əlavə etmək Add to Favorite əmrini seçin. Ekranda eyni adlı dialog pəncərəsi açılır və bu pəncərədə əlavə göstərişlər verilməlidir. Adı Name sahəsində səhifəyə Kosmos adı verin. Siz əlbəttə ki, səhifənin avtomatik verilmiş öz adını da saxlaya bilərdiniz. Offline rejimində işləmək imkanı verilir. Make available offline sahəsinin qeyd edilməsi bu səhifəyə offline rejimində, yəni internetə qoşulmadan baxmağa imkan yaradır. Səhifənin saxlanacağı qovluğu seçmək üçün yaratmaq Create in düyməsini basın. Gördüyünüz kimi pəncərənin yeni bir hissəsi açılır və burada aktiv qovluqların siyahısı verilir. Yeni qovluq New Folder düyməsinin köməyi ilə özünüzə yeni qovluq yaradın və ona astronomiya adı verin. Yerinə yetirdiyiniz əməliyyatları təsdiqləyin. Bir daha seçilmiş səhifələr Favorites menüsünü seçsəniz, yeni yaradılmış yazını görə bilərsiniz. Seçilmiş səhifələr qovluğuna ünvanın daxil edilməsi üçün başqa üsul da var. Bunun üçün səhifənin boş bir hissəsində mausun sağ düyməsini basaraq kontekst menüdən əlavə etmək Add to Favorites əmrini seçmək lazımdır.